Değerli dostlar, oyunda yer gördüğünüz gibi bugün yine GTA San Andreas oynayacağım. Demeli dostlar, bugün yine GTA San Andreas oynayacağım. Bugün GTA San Andreas'in bölümlerinden 3. bölümdü bu. Demeli gelirim işaretli yere. Aha, güzel bir şekilde. Demeli basketbol gelir burada. Ben geldim bura. Yani bu GTA San Andreas'da yani ki bu ara sahneler soğudu. Yani her bölüm başı var. Yani bize bir spray verdiler. O elinde top olan, yani Big Smoke'du. Yani hobisini, o topu alanın adını da belki biliyordum ama yadımdan çıktı. Heee, Sweet. Sweet indi yadıma düştü. Sweet'iymiş onun adı, indi yadıma düştü. Rider'ı tanıram, Big Smoke'u tanıram. Yani bunlar Sweet'di, aha. Ben nefes ağzımdan çıkmıştı o, indi yadıma düştü geçersen. Demek indi biz gedirik hal-hazırda ora, o sarı işaretli yere. İndi biz ora getməliyik. Gedirəm hal-hazırda. Qaza basmışam. Hoppa, düş. Düş. İndi bizə nə göstərsən sən Sweet? Nə göstərsən? İşarətə bax, LMB-yə basırıq, spacing. Yaxşı. LMB-yə basırıq, tut. İşarət tamamən sonrasını oxuyam var. Nəsə, amma məsələ aydındır. Deməli, biz bu yazıları hal-hazırda hamısını geçersene boyamalıyıq. Yani ki, nəsə də yazıla, yazın üstə yaz yazır. Gəldim bura, burada başqa yazı var mı? Ha, burası sakitçilikdir, geçer. Burada... Yani burada balbaslar olsaydı, burada çoxdan işimizi bitirə bilərdilər. Bitirə bilməsələriydi də, yenə də işimiz çətin olardı. Yani polisler düşərdi, yaxud düşməzdi. Nəsə, yaxşı biz yaxşı vaxtda qutardıq bu işi. Burada gəzirdilər burada. Buranı işarətlədik, qutardıq, indi başqa yerə gedirik. Hal-hazırda gördüğünüz gibi sarı işaretli yere biz getirmeliyiz. Oha, oha, polis maşınına bakın dostlar. Yani bug'a girifdi, yani oyun xətası. Bakın, bug. Yani bildiğim bug. Yani böyle şeyi ben az görmemişim. Yani GTA San Andreas oyununda. Yani böyle bug'lar arada olur. Aha, indi gelmişik bura. Geldik. İndi orada da bir gördüğünüz gibi bir işaret var. Bakın burada. İşaretleri burada spreyle. Yani aydınlık mesela. İşaret çizildi 4'dən 100. Yani bunu anlamadım. Yani 4'dən 100 denen mi var görürsün? 4'dən 100. Neyse. Demek ki ben buraya geldim. Bunlar Ballas CT üyeleri Mojiymiş. Onlar senin ezeli rakibin yani. Bellidir zaten. Yani oyuna hele təzə-təzə başlayanda yani gördünüz de yani ağırdılar. Biz bunların işini bitirmesek yani bu işi rahat görəmək. Yani bunu ben bilirəm. Bakın. Sizin məmrinə sıkın məni. Polis də gördü. Gəl. Hop, sən getdin. Bunları ikisini zəhərlədik hal-hazırda. İndi buradan düşməliyik. Aha, dırmandım. Aha, polisdən qutardıq bu arada. Çox gözəl. Aha, biz bunun üstdən mi çıxmalıyıq? Aha, çıxdıq. Başqa haldadır. Aha, orada da balla süyələri var görürsünüz. Baxın, ben bunu işarətlərim yenə. Aha. Yenə bir ara səhnə girdi oyuna. Sweet oradadır, bizi gözləyir. Hoppa. Bax, əlində silaha bax. Uzi var ya, əlində özü ballasın. Min. Sweet gözləyir ki, yəni biz sürəyim maşını. Yəni özü gətirdi maşını, indi biz sürməliyik. Hop, polis. Hop, oha. İkisini buldum bilmədim, elə yaxşı oldu. Yəni bu ballaslar haqqı düşməndi bizə. Gəldik. İndi burada hal-hazırda Sweet ilə söhbət edirik. Görəsən nələr danışırlar, maraqlıdır. Bu ara səhnənin, yəni səsini yəni mən bir türlü düzəldəmədim. Quldalamadım deyə açıq, amma ki səsi işlə bilmirəm. Aha, biz gedim indi oyunu qayd eləməliyik. Yəni ki, hər bölüm keçəndən sonra oyununuzu yəni qayd eləsəniz daha məsləhətdir. Aha, mən hal-hazırda qayd elədim oyunumu, indi keçirəm. Bura, indi bizim bir dənə pompalımız da var hal-hazırda. Mən istəsəm silah kodu da yığa bilərəm, amma yığmıram. Whatever you say, bitch. Aha, gördünüz, yəni axırda məsəl səs birdən-birə açıldı, bölgəyi temizliyor. Aha, Sweet-lə hal-hazırda Big Smoke söhbət edirlər burada. Demək, xadinki açdılar, yəni bir şey yoxdur böyük ehtimal. Olsaydı yəqin nəsə çıxardardı. Mesela çok gerbe söhbətler gedir burada hal-hazırda. Yani ara sahnelerin yani birden səsi açılır, birden
qapanır. Yəni çox maraqlıdır bu. Yəni, bir nəfər açdı, yəni obisi də açdı, Big Smoke da açdı Hadink'in qapısını. Ətrafa da baxırıq, evdə də siqaret çəkirlər bu arada. Öz evləri də özləri bilər. Biz yenə söhbət edirik bu arada. Nəsə başa sağlıq bir-birimizdə. Aha, mən buranı keçdim. İndi keçirik başqa bir yerə. Gəl, gəl, Ryder, gəl. Hop, indi yürürkən Ryder'ı geri çağırmaq için geri tuşuna basın. Aha, Ryder'ı da çağırabilirik bu arada. Hop, bana değmem yaxşı ki, azından. Aha, gəldik bura, qəribə bir yerə. Ne var burada? Ryder. Neye geldik biz bura? Ha? Geldik bura. Kapını döyük hal-hazırda. Ha. Biz neyse danışırıq burada. Aa, biz itələdik kapını döyük içeriye. Allah bilmədim. Bilmədim. Ateş elədim silahına. Yaxşı dalınızdan düşmədim. Burada da bir ulduz var yani. Kimse dalınızda düşsə polisdən zaten ne üstünə gedin ulduzun alın ulduzu yani bir ulduzunuz silinir. Belə bir özellikdir. Meydan kavgası edilmək için LMB tuşuna bas. Aha, basaq da. Gəl. Sende dubinka var mende yok da mı? Bunu aldım. Kaldırmak için LMB tuşuna basın. Böyle bir şey. Hal-hazırda hemen döyülən oyuncusunu gördüğünüz kimi gözümden bakırıq. Bu mənəm. O da Ryder. Mesela başa salır. Hop. Oh. Təpiyi de vurdu. Getdi deməli o. Deməli bunu da əlindən dubinkasını aldım. İndi bir dənə bizə maşın lazımdır. Yəni aha bizim maşınımız var imiş. Yəni mən də bunu götürdüm. Ev yox, ev yox, bunu götürək. Maşının sahibi hop dalımızdan düşdü. Ama ki onu da əzdim, keçdim. Deməli indi biz yenə başqa yerə getməliyik buradan. Yəni baxın işarətlənib hal-hazırda hemen yer. Gəldim, gəldim hop. Bak. Gözəl bir şəkildə bura gəldim. İndi burada nə var görəsən? Baxın, içəriyə girmək olur. Aa, indi biz bu anamsını döyməliyik. Cup, cup. Sonra sen. Yani bu. Yani bir gözlüyün, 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 gözlüyün. Gözlüyün, gözlüyün. Aa, bak bunu aldım. Bak bu çok nervi şeydi bu. Güclüydü. Bunu aldım. Yani ikisi beni tehlediler veya. Gel görüm Sweet. Aldasan sen Sweet. Sweet buradasan. Gel gel gel. Gel Sweet gel. Gözlüyorum seni gel. Demek buradan çıktık. Sweet'in evine geri dön. Yani oradan da öz evimize dönmüş. Demek sen de Min Sweet. Gittik. Demek gediriyiz. Hazırda burada da polis maçı var. Biz sağdan signal yedik. Yani C'den mi H'den mi? Yani alırsa bir signal da verebildik biz. Yani şey ya C'den mi yedik ya H'den mi yedik? Yani bunun yoksa signal mı yoktu bu maçınız? Yani böyle karar vereceğim. C'den ya H'den yani signal vermiyordu. Neyse geldik buraya. Ryder burada da indi bizden söhbət edilir. Neyse söhbət edilir arada. Later, home. Saygınlık Pirus bölümü geçildi. Yani bu bölümü de kestik. Mükemmel bir şekilde. Aha canımız da çok azdı. Yani siz her oyunu kayıt edildikçe canınız çok alır. Yani azdırsa eğer. Yani ki her oyunu yani kayıt edilmek 6 saatte denkti. Yani böyle yazılmıştı. Ben bir tane oyunumu kayıt edeyim. Oyunumu kayıt edelim ve yeniden başladım oyuna. Belli dostlar videomuzun sonuna geldik. Gördüğünüz gibi bugün GTA San Andreas oynadım. Demek bugün GTA San Andreas oynadım. Bugün GTA San Andreas'te 2 bölüm çektim bu videoda. Yani ümumilikdə bu bölümlərə başlayandan 4 bölüm keçmişəm. Yəni ki, hər bölüm maraqlıdır, gördüyünüz kimi. Videomu beğendinizsə, videomu like atmaq və kanalıma abunə deyilsə, abunə olmaq olur. Fikirlərinizi də yorumlara yazmağı unutmayın. Maraqlı bir oyun və video oldu. GTA San Andreas'in daha çok temelsini istəyirsinizsə, yorumlara yazmağı unutmayın. Gələn oyun videosu görüşərik. Sağ olun.